Hər kəsə salamlar, mən Vahid Məsimov. Növbəti video bloqumda hər birinizi xoş gördüm. Bu video bloqda Erasmus Mundus proqramı haqqında sizə məlumat verməyə çalışacağım. Keçən video bloqdan fərqli olaraq bu video bloqda biraz detallı məlumat verməyə çalışacağım. Əsasən Erasmus Mundus proqramının müraciət forması, müraciət tarixləri və necə olar ki, Erasmus Mundus proqramında qələbə qazanmaq olar. Proqram haqqında məlumat olmaq üçün ilk növbədə universitetinizin beynəlxalq əlaqələr şöbəsinə və yaxud da xarici əlaqələr şöbəsinə müraciət edin. Orada Erasmus proqramı ilə bağlı yerli koordinatorlar var və yerli koordinatorlardan proqram haqqında kifayət qədər məlumat ala bilərsiniz və yaxud da ki, Erasmusun Bakıdakı ofisliyə müraciət edə bilərsiniz. Bu linkləri videonun sonunda, videonun aşağısına yerləşdirməyə çalışacağım. İndi isə qısaca olaraq Erasmus proqramının başlama müddəti haqqında danışmaq istəyirəm. Proqrama müraciət tarixi əsasən oktyabr-noyabr aylarında başlayır və application formanızın, yəni ərizə formasının qəbulu başlanılır. Yanvar, fevral, mart aylarına qədər bu davam edir və Erasmus proqramında nəticələrin elan olunması may ayından başlanılır və bundan sonra artıq sizin viza işləmləriniz və digər sənədləşmə prosesləriniz davam edir. Dəyərli dostlar, bu proqramda qələbə qazanmaq üçün nələr bizə lazımdır? Ən vacib olan bəzi məqamları sizə çatdırmağa çalışacağam. Birincisi motivasiya məktubudur. Motivasiya məktubu yaxşı yazılmalıdır. Yəni siz nə istədiyinizi, bu proqrama nə üçün müraciət etdiyinizi və bu universiteti xüsusilə nə üçün seçdiyinizi barədə məlumat verməlisiniz. İkincisi isə əsasən ingilis dili sertifikatlarınız, IELTS və TOEFL sertifikatlarınız olmalıdır sizin təhsilinizi davam etdirməyiniz üçün. Və motivasiya məktubundan sonra IELTS sertifikatı və yaxud TOEFL sertifikatından sonra isə sizin reference letter dediyimiz, yəni sizin xasiyyətnamə dediyimiz Azərbaycancasında 2 xasiyyətnamə məktubunuz olmalıdır və digər sənədlər isə xarici pasportunuzun kopyası olmalıdır. Həmçinin burada diplomunuz olmalıdır və diplomunuzdan əlavə isə diplomunuzdakı qiymətlər, yəni ortalama balınız 70 və 75-dən yuxarı olduqda siz bu konkursda daha çox qələbə qazanmaq imkanlarınız var. Bu dediklərim hamısı magistratura və yaxud da ki PhD, yəni doktorantura dərəcəsi üçün qələbə qazanmaq istəyən Erasmus müraciət edənlərə aiddir. Əsasən bildiyimiz kimi Erasmus proqramının 6 aylıq və 10 aylıq proqramları da vardır ki, bununla da siz Erasmus proqramlarının təqaüdlərindən istifadə edə bilərsiniz. Dəyərli dostlar, xaricdə təhsillə bağlı yeni videolardan xəbərdar olmaq istəyirsinizsə, bloqumu izləməyi unutmayın. Bu videonu bəyəndinizsə paylaşın. Hələlik özünüzdən müğayət edin.